Qubada vətən müharibəsi şəhidi. Daxili qoşunların xüsusi təyinatlılarının çavuşu Cəlil Mürvətoğlu Xeyrullayevin anım mərasimi keçirilib. 2020-ci il oktyabr ayının 15-də Füzuli ətrafında gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksələn Cəlil Xeyrullayev oktyabrın 17-sində doğulduğu Qubanın 2-ci Nücədi kənd qəbristanlığında torpağa tapşırılıb. Şəhid çavuşun anım günündə ailə üzvləri, döyüşçü dostları, hərbiçilər, Quba icra hakimiyyətinin, hüquq mühafizə orqanlarının rəsmiləri, Daxili İşlər Nazirliyinin idarə rəisi Əbülfət Rızayev iştirak edib. Əvvəlcə igid şəhidin məzarı ziyarət edilib. Daxili İşlər Nazirliyinin Mütəşəkkil Cinayətkarlığa və Banditizmə Qarşı Mübarizə İdarəsinin rəisi General Əbülfət Rızayev və Quba rayon polis şöbəsinin rəisi Mehman Əliyev başda olmaqla polis əməkdaşları şəhid xatirəsini əsgəri təzimlə anaraq məzarı önünə əkilib qoyublar. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev və digər rəsmilər daxili qoşunların çavuşunun xatirəsini hörmətlə anıb məzarına tərk güllər düzüblər. Yaşadığı evdə şəhid Cəlil Xeyrullayevin anım mərasiminə qatılan rəsmilər və qonaqlar Xeyrullayevlər ailəsinə belə bir cəsur övlad böyütdükləri üçün təşəkkür ediblər. Müharibə başlayan günü o da müharibəyə qatılıb. Demək olar ki, o Kəlbəcər, Cəbrayıl, Hadrut, Füzuli 20 gün qızğın döyüşlərdə olub. Füzuli uğrunda, şəhər uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Övlad şəhid vermək ağırdır, çox ağırdır, dərdimiz çox böyükdür. Ancaq sonda fikirləşəndə ki, vətən torpaqlarımız azad olub, vətən uğrunda mənim oğlum şəhid olub, mən çox böyük bir qürur hissi duyuram və oğlumla fəxr edirəm ki, bu qürur hissini bizə də yaşatdı. Mən oğlumla fəxr edirəm. Qardaşımla qürur duyuram, fəxr edirəm. O çox igid, cəsur, qəhrəman bir oğlan idi və bu döyüşlərdə də öz gücünü göstərdi və çox ağır əməliyyatlar keçirdilər. Oktyabr ayının 15-ci günü şiddətli döyüşlərdə Füzuli şəhərində şəhidlik zirvəsinə ucaldı. Qeyd edək ki, xüsusi təyinatlı Cəlil Xeyrullayev subay olub. Ölümündən sonra çavuş Cəlil Xeyrullayev Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən Füzulinin azad olunmasına görə, Cəbrayilin azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə, vətən uğrunda və icidliyə görə medalları ilə təltif edilib. Xanım Xatun, Akif Şıxkərimli bugün informasiya proqramı üçün.